Biz görürsünüz o Valle delle Ferriere yolu ilə gedəcək. Bu məşhur bir yoldur. Qabaqda hardasa şəlalələr falan dönməlidir. Oradan gəzə-gəzə gedəcək. Salam dostlar, bu günlərimizin artıq 6-cı günümüzdür burada və bu günlərin biz skala tərəfləri, öz kəndimiz tərəfləri gəzəcəyik. Piyada yürüyüş edəcək, uzun yollar var. Misal üçün skaladan Amalfiyə, skalanın içində və dağlar tərəflərdə. Ona görə belə bir mənzərə olacaq bütün günü. In the city of dreams, what it feel like the city, you get it by any means. Looking off of my balcony, got a bit of the alchemy, got a beat in my alchemy, might just touch me. Bu üzümlüklər də hər yerdə var. Çox qəşəngdir, çünki özləri elə hamı əslində öz üzümlərindən çaxır falan edirlər və kimlər ki öz evlərini otellərə və ya restoranlara çeviribsə elə öz düzəltdikləri çaxırlardan qonaqlarına, klientlərinə təklif edirlər. Çox dadlı olur yəqin ki. Bu günlərin biz də öz otelimizdə yemək yeyəcəyik. Dadına baxacağıq. Balaca, daşlı İtalyan küçələri. Passion got me going, drive like it was stolen. Vision make it hard for me to live in the moment, but I see the sun setting while the waves crash down. Got me living, boy, second right here, right now. Then the stars come out and the city shakes up, and the lights so bright, feel like we just woke up. And the drinks start flowing and the crews are here. Future feeling brighter than the streets round here. Cruising through the same roads with my idols still. I remember dreaming of a life like this. House in the hills for the weak type bliss. This what happens when you give money to grown up kids. Wow, görün hara gəldik, çıxdıq. Burada qədim bazilik olub. Və buradan açılan mənzərə. You know we just living life how we want to. And we gon' live it up cause we never got to. If you need a little lights for the Cali sun got you. Swear I'm way too high up for LA vibes. There's a glass to the life that we're living one time. Pure təbiət. Bu bazilikanın qarşısından açılan panoramadır. Wow. Xoruzların səsi, qoyunun, quzunun səsi, quşların səsi və bu yollar. Bura 100% rahat ayaqqabı ilə gəlməlisiniz ki, normal yeriyə biləsiniz. Çünki çoxlu pilləkənlər var. Biz indi düşə-düşə biraz gedirik, amma bilməm sonra necə qalxacaqsa. Və hər küçə
Belə limonlarla doludur. Bu limonlara baxın, nə boydadılar. Özü harda bitiblər. Geldik, çıxdıq. Dağların dibindəyik və sakit qalanda şəlalələrin səsi gəlir. Düz o tərəflərə gedəcəyik, dağların dibinə, orada şəlalələr olmalıdır. Gəlsəniz bura, mütləq bu Valle delle Ferriere yolundan gəzməlisiniz, amma ki, unutmayın, rahat ayaqqabı ilə gəlməlisiniz. Biz baxırıq, yaman qocalar gəliblər və qocalar dəhşət, yəni yeriyirlər, heç bir yorğunluqları yoxdur, amma ayaqlarında rahat yerimək üçün Vandalın ayaqqabıları var. Yəni, tək sportiv, yetərli ayaqqabılar deyil. Bu yürüyüş əslində bir neçə saatlıqdır. Çünki yeriməlisiniz, yavaş-yavaş yerirsiniz. Daşlı yollardır və təbiətə baxa-baxa gedirsiniz. Ona görə bir gününüzü bura ayırmalısınız. Amma məncə ona dəyər. Burada yaman dəhşət çox kərtənkələlər var, ayağının altında gəzirlər və daşların üstünə də birdən tez çıxıb qaçırlar. Bura görürsünüz, biraz buranın ekosistemi fərqlənir. Düz dağların içindəyik və yaşıllıq da buradan fərqlənir. Havası da biraz daha çox tropikal havadır və hətta burada papriniklər falan var, hansılar ki, dinozavr vaxtlarından qalıb. Yəni, bura fərqlidir. Musiqi, biz hara gəldik? Hər tərəf kərtənkələ ilə doludur. Balaca-balaca daşların arasından gəzirlər. Aha. Cənnətin dibinə. Burada eşidirsiniz, şəlalənin səsi artıq daha yaxına və daha bərk gəlir. Gedək ora. Bu yollar yaman biraz təhlükəlidir, daşlıdır falan. Əgər bura gəlmək. I was driving so smooth on my own, free
phone, then you hit me. And I should've known right then and there, I should've been one that you play me. Eat up my heart and then spit it out into sweats. But I kissed you, I led with my heart instead of leading with my head. You told me I could steal your heart, then you went and slammed the brakes. I gave you all on the tracks, then you made your little getaway. Nothing's very loving one, you know that's what they say. Your love is like a hit and run. You broke my heart, then you drove away. You broke my heart, then you drove away. That was your middle name, and I tried to change it, but trying to change the play, you only get played. Could it be the way that you hold me's the same way you hold everybody? And Və gəldik, çıxdıq haralara. Limonlara baxın. Demək gəldik, burada oturduk ki, şəkil çəkək. Oturmuşuq və hiss edirik ki, nəsə nanə hissi gəlir, nanə çayı gəlir. Çevilib divara baxarıq, görürük ki, nə? Burada nanə bitir. Ya nanədir, ya milisadır. Amma iyi gəlir. Limonlar təbiətdə. Bəh, bəh, bəh. Ben limon adam istəyirəm, nə uzatsın, qapartsın. for me to see. Baxın, nə qapartdıq buradan. Hər yer dolu limonlandı. İyi dəhşət gəlir. Yəni, organik, pür limon. Özümüzdən aparacağıq bunu. Outside, taking a drag, cigarette in hand, and end up seeing the man. Get well soon, I would if I could, but these demons eat away till I'm gone for good. I'm counting down the days until I waste away. Oh no, I'm not okay. How long before I move and feel the strength to act upon this pain? Və beləliklə biz gəldik 2 saat ərzində yeridik o yeri, Valle delle Ferriere yolunu. Siz də yeriyə bilərsiniz, dəhşət gözəl yoldur, dağların içindən gəlib çıxırsan. Biz skaladan başladıq və gəldik, çıxdıq Amalfidə, artıq şəhərin yanındayıq. Belə izlədiyiniz bu videonu xoşunuza gəldisə, like edilməsinə basın, kanalıma abunə olun, növbəti vlogda görüşənik. We'll be right back.